Düşmənin silahlı qüvvələri bu gecə saat 1 radələrində növbəti dəfə Cənubi Qafqazın ən böyük istilik elektrik stansiyası olan Mingəçevir su elektrik stansiyasını hədəf almaqla cəbhə zonasından 100 kilometrdən artıq uzaqlıqda yerləşən iri sənaye şəhəri Mingəçevirə raketlər atıb. Raketlər ordumuzun hərbi hava hücumundan müdafiə qüvvələri tərəfindən zərərsizləşdirilib. Baş prokurorluqdan verilən məlumata görə işğalçı Ermənistan Respublikasının silahlı qüvvələri beynəlxalq hüququn norma və prinsiplərini 1949-cu il tarixli Cenevrə konvensiyaları və onların əlavə protokollarını eləcə də 2020-ci il oktyabrın 10-da saat 12-dən etibarən elan edilən humanitar ateşkəs rejiminin tələblərini pozaraq Azərbaycanın dinc əhalisini qəsdən hədəfə almaqla yaşayış məntəqələrini və strateji obyektləri ağır artilleriyadan atəşə tutmağa davam edir. Hazırda prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilməklə zəruri istintaq əməliyyat tədbirləri həyata keçirilir. Orada vuruldu, zərərləşdirildi. Yəni gördüyünüz kimi hər şey sakit. Raket atdılar. O da ordumuz zərəsi təşdidi. Heç bir tələfat yoxdur. Hal-hazırda hamı gördüyünüz kimi hamı yüksək əhval rüyada. Hamı evində, işindədir. İnşallah qələbə bizimlədir.